Allah bu ziyarəti hər birimizdən, hamımızdan qəbul eləsin. Amin. Allah bu ziyarəti, axırıncı ziyarətimiz qərar verməsin inşallah. Amin. İmam Sadiq əleyhissalamdan bir hədis var. İmam Sadiq əleyhissalam buyurur: Mən zarəna fi məmatina, kəmən zarəna fi həyatina. Buyurur ki, kim bizi vəfat etdiyimizdən, dünyamızı dəyişdikdən sonra ziyarət eləsə, sanki bizi diriliyimizdə ziyarət edib, sağlığımızda ziyarət edib. Yəni, fərq eləmir, İmam Hüseynin qəbrinin ziyarətinə gələsən, yaxud da özünün ziyarətinə gedəsən. Dirilik və ölülük fərq eləmir onlar üçün. Mən qısa şəkildə elə buna işarə eləmək istəyirəm ki, İmam Hüseyn əleyhissalamın qəbrinin ziyarətinə gələn adam anlamalıdır ki, İmam Hüseynin görüşünə gəlir. İmam Hüseyni görməyə gəlir. Onunla təmas qurmağa gəlir. Onunla ünsiyyətə gəlir. İndi sizə desələr ki, bax, bu hərəmin divarını keçib gedirsiniz, orada İmam Hüseyn sizi gözləyir, onunla üzbəüz oturub danışacaqsınız. İndi mən dediyim halda siz təsəvvür eləyin. Təsəvvür eləyin ki, İmam Hüseynin görüşünə gedib onunla üzbəüz dərdlərinizi deyirsiniz, sözünüzü deyirsiniz, ona yaxından salam ərz eləyirsiniz. İmam Sadiq əleyhissalam buyurur ki, heç fərqi yoxdur. Bir adam biz vəfat eləyəndən sonra bizim görüşümüzə gələn, ya sağlığımızda, diriliyimizdə, heç bir fərqi yoxdur. İnsanlar var ki, onun huzurunu dərk edirlər, onu görürlər. Amma biz görməsək də, bilək ki, o bizi görür. O bizimlə üz-üzə dayanır və bizi qarşılayır. Bu mərifətlə İmam Hüseynin ziyarətinə gedək. Bu mərifətlə onun qapısına gedək. Mətə tərana və nərak. İmam Zaman əleyhissalama müraciət edir və bütün imamlara, nə zaman olacaq ki, biz bir-birimizi görəcəyik? Nə vaxta qədər biz pərdə arxasından sizinlə danışacaq? Nə vaxta qədər biz sizinlə üz-üzə danışmaq neymətindən məhrum olacaq? Nə vaxt olacaq ki, biz oturaq dərdimizi sizin özünüzə deyək? Hərçənd ki, siz bizi görürsünüz, amma bizim gözümüzdə o ləyaqət yoxdur ki, sizinlə qarşı-qarşıya deyanaq, sizi görək, müşahidə edək. Kərbəla ziyarətində, bax, bu şəkildə İmam Hüseynin hüzuruna getməyimizi xahiş edirəm. Bizim qiyamət günü hamımızın İmam Hüseynlə görüşümüz var. İmam Hüseyn əleyhissalamla görüşümüz var. Quranda mən ayə görmüşəm. Bunu neçə yerdə də demişəm, onun təfsirinlə maraqlanmışam, iki dəstə haqqında danışır, deyir, bir dəstəni cəhənnəmə sürüyə-sürüyə apararlar. Bu məlumdur, insan cəhənnəmə öz ayağı ilə getməz, onu sürüyə-sürüyə cəhənnəmə apararlar. Amma başqa ayədə təəccüblü söz deyir, bir dəstəni də sürüyə-sürüyə cənnətə apararlar. Məndə sual yarandı ki, adamı da sürüyə-sürüyə, çəkə-çəkə cənnətə apararlar. Axı, cənnətə insan qaça-qaça gedər. Təfsirdə bu maraqlı nöqtəni gördüm. Deyir, İmam Hüseyn əleyhissalamla onun əzadarları, onun zəvvarları, onu sevənlər qiyamət günündə görüşəcək. Elə ki, onunla görüşəcəklər, o onlara baxacaq, bu onlara. Bir-birinə baxacaqlar. Zəvvarlar, əzadarlar öz ağalarının cəmalına baxır, ağaları da onlara baxır. Deyir, bu gözəllik onları o qədər məftun eləyəcək ki, bir addım da behişdə doğru atmaq istəməyəcəklər. Hüseyni görəndən sonra hər şey gözlərindən düşəcək. Elə diyanıb İmam Hüseynin cəmalına tamaşa eləyəcəklər, baxacaqlar. Mələklər gəlib çəkə-çəkə onları cənnətə aparacaq. Görün necə keyfdir onun cəmalını ziyarət eləmək. Görün hansı ağanın qapısının ağzında dayanmışıq. Bu, böyük bir səadətdir, böyük bir xoşbəxtlikdir ki, o həzrətin qapısının ağzında dayanmışıq. Onun bir nəzəri and olsun onun öz canına, öz ruhuna, öz hərəminin qarşısında and içirəm. Onun bir nəzəri kifayət eləyər ki, insanın taleyi dəyişsin.
insanın taleyi tamamilə dəyişsin, insanın dəyişməyi ən çətin məsələdirsə, bəzi məqamlar var ki, dəyişmək asanlaşır. Bu istisna məqamlardır. Mən burada otlayanan bütün zəvvarlara müraciət edib, deyirəm ki, bu anı istisna bir an kimi dəyərləndirin. Bu xüsusi bir zamandır. Ola bilər ki, bu bir an sizin həyatınızı tamamilə dəyişər. Mən öz adımdan deyirəm ki, mən belə yaşamaqdan yorulmuşam. Mən öz əlimdən yorulmuşam, öz nəfsimin əlindən yorulmuşam. Özdə bacarmıram, özüm özümlə bacarmıram. Ona görə də ağanın huzurunda mən deyirəm ki, sənin bir baxışın bəs eləyər. Sən nəzər eləsən, lütf eləsən, mənim taliyim dəyişər. Və buna mənim dəlilim var, bunu hal yaratmaq üçün demirəm, hərçənd ki, hal da yaratsa yaxşıdır. Amma hal da məntiqə əsaslanmalıdır. Mən sizə bir dəlil deyim tarixdən və sözümü yavaş-yavaş yekunlaşdıracağım. Bir nəfər peyk göndərir İmam Hüseyn əleyhissalamdan danışığa, Ömər Səd, Ömər İbn Səd göndərir. O gəlir Həzrət-i Əbəlfəz, Həbib ibn-i Məzahir, Həzrət-i Əliyəkbər deyənin İmam Hüseynin xeyməsinin ağzında. Ona deyirlər ki, ağanın qapısına gedirsən, qılıncı silahı qoy yerə keçisəri. O deyir, yox, o kimdir ki, mən qılıncını çıxardım onun yanına gedim. Ədəbsizliyi eləyir, amma İmam Hüseynin hələ qərib vaxtı deyil. İmam Hüseynin yanında Əbəlfəzli var, Əliyəkbəri var, ədəbsizin cavabını verməyə layiq adamlar var. Hələ o zaman gəlib çatmayıb ki, Hüseyn meydanda tək qalıb və ona hörmətsiz sözlər deyirlər. Əbəlfəz ağa deyir ki, qayıt ki, sənin ləyaqətin yoxdur İmam Hüseynin görüşünə gedəsən. O qayıdır, gedir, Ömər Sədə deyir, məni qəbul eləmədi. Bir başqa bir adamı seçir, deyir, ged ona mənim sözlərimi çatdır. O gəlir, xeyməyə daxil olmaq istəyəndə deyirlər, qılıncı çıxar, silahları o təhvil verir, deyir, baş üstə. Silahlarını verir, çarıqlarını çıxardır, daxil olur İmam Hüseynin çadırına. Oturur hüzurunda, baxır İmam Hüseynə, deyir, əssəlamu aleykə ya Əbə Abdillah, salam olsun sən ağam. Ağa da o gözəl nurani gözlərin qaldırır, baxır onun üzünə, deyir, aleykə səlam və rəhmətullah və bərəkatuh. Bu salam və bu cavab. Yanırlar ikisi də bir-birinə baxır. İmam başını salıb aşağı, bu da imama baxır. İmam deyir bir neçə dəqiqədən sonra, yaxşı sözüdür. Elçisən, düşmən qoşunundan gəlmişsən, nə sözün var? Deyir, ağa, heç bir sözüm yoxdur, nə sözün olacaq? Mən sənin adamınam, mən sənlənəm. Mən sənə düşmən deyiləm ki, sənə düşmən sözü gətirəm. Necə oldu belə oldu bu insanın taleyi? İmam Hüseynin bir baxışı onun taleyini dəyişdi, onun müqəddəratını dəyişdi. Qoşuldu Kərbəla şəhidlərinə və ən uca zirvəni fəth eləyə bildi. Bizim bu etiqadımız var, bizim bu inamımız var. Allaha and olsun ki, o baxışı əldə eləyə bilsək, qazana bilsək, o lütf eləyəcək, onsuz da nəzər eləyəcək. Qəlbimizi açar ona doğru və onun o baxışı bizi inşallah tamamilə dəyişəcək. İmam Rıza ilə vidalaşanda mən öz dərdimi deyirdim İmam Rıza'ya. Dedim ki, yaxa icazə verirsən gedim, icazə verirsən ki, gedib cəddüvə salamı çatdırım. Elə öz ürəyimdən gəldi ki, elə bir hiss elədim ki, ağuşunu alıb buraxmaq istəmir. Öz-özümə dedim ki, mən nə qədər gedəcəm, günah eləyəcəm, sən yenə çağıracaqsan, qəbul eləyəcəksən və təmizləyəcəksən. Bu nə qədər davam eləyəcək? Siz lütf eləməkdən yorulmayacaqsınız, biz də günahdan yorulmayacaq. Nə vaxt buna son qoyulacaq? Bugün də İmam Hüseyn əleyhissalama deyirəm ki, ağa bu, bəlkə də bilmirəm bundan sonra bu fürsət bizə nəsib olar, qismət olar, olmaz. Amma indi ki gəlib dayanmışıq, indi ki gəlib bu müqəddəs məkanda dayanmışıq, bu gözəl heyətlə, gözəl əzadarlarla gəlmişik sənin qapıva, səni and verirəm Balon Əliyəkbərin haqqına, Həzrət Əliyəkbərin haqqına. Bilmirəm, niyə görəsə istədim bugün onun qapısının ağzında Əliyəkbər ağaya təvəssül olaq. Əliyəkbər ağaya təvəssül eləyək. İmam Rıza əleyhissalam Əbasətə dedi ki, Məşəddən gəlir idi, hamımız ona görə İmam Rızanın adını çəkib istəyirəm İmam Hüseynə bir neçə cümlə ilə təvəssül eləyəm. Əbasətə dedi ki, mənim cənazəmi qoy, toxunma ona. Deyir, hətta bəzi yerlərdə var can verən zaman imam, bəzi yerlərdə var vəfat etdikdən sonra. Deyir, sarayın qapısı açıldı, gördülər 14 gecəli ay kimi bir cavan oğlan
İmam Cavad əleyhissalam daxil oldu, atasının başını aldı dizinin üstünə.